Çətin mövzular üzərində iş. Əgər siz asan olmayan bir mövzudan söhbət açacaqsınızsa, onda hər cəhətli fikir xəttinə ehtiyatla yanaşmalısınız. Qaçqınların dəhşətli böhranı, şəkər xəstəliyinin artması, Cənubi Amerikada baş verən zorakılıqlar. Bu mövzular haqqında danışanların əksəriyyəti məlumatı imkan daxilində daha çox adama çatdırmaq istəyirlər. Belə çıxışın quruluşu əsasən vəziyyətin necə ağır olduğunu göstərən dəlillərin sadalanmasından və vəziyyətin düzəlişi üçün nə etmək lazım olduğundan ibarətdir. Doğrudan da elə anlar olur ki, məhz belə də çıxış etməlisiniz. Əlbəttə, əgər siz əminsinizsə ki, dinləyiciləriniz bu ağır və xoşa gəlməz söhbəti dinləməyə hazırdılar. Problem burdadır ki, əgər dinləyicilər bu kimi bir neçə çıxışlarda iştirak ediblərsə Onda onlar emosional yorğunluq hiss edər və fikirləri dağılar. Həmu üçün həvslənmək olmur. Əgər bu sizin çıxışınıza qədər baş veribsə, onda sözlərinizin onlara təsiri olmayacaq. Bunu necə düzəltmək olar? İlk növbədə yadda saxlamalısınız ki, sizin çıxışınız problemlə yox, ideyaya ilə bağlıdır. Mənim keçmiş həmkarım Jan Cohen bu fərqi belə müəyyənləşdirmişdi. Problem haqqda çıxış mənəviyyata aparır. İdeya haqqında isə çıxış marağın oyanmasına. Problem haqqında çıxış problem doğurur. İdeya haqqında çıxış isə həll təklif edir. Problem haqqında çıxışda deyilir. Məgər bu qorxulu deyil? İdeya haqqında çıxışda isə belə deyil. Məgər bu maraqlı deyil? Auditoriyanı maraqlı fikirlərin həllinə cəlb etmək daha asandır, nəyinki mərhəmətə, vicdana çağırmaq. Birinci yanaşma hədiyyə, ikinci xahiş etmək mənasındadır. Özünüzü sınayın. Çarpas xəttinizi müəyyənləşdirərkən bir sıra sadə suallara cavab verin. Bu mövzu mənim üçün vacibdirmi? O maraq doğururmu? Dinləyici bu bilikləri almaq istəyirmi? Mənim çıxışım hədiyyədir, yoxsa xahiş? Mənim məlumatım yenidir, yoxsa artıq bəllidir? Mənə ayrılmış vaxt ərzində mövzunu ətraflı açıqlayıb lazımi misallar gətirə biləcəyəmmi? Mənim biliyim dinləyicilərin mənə ayırdığı vaxta dəyərmi? Bu mövzu haqqında danışmağa mənim nüfuzum yol verirmi? 15 kəlmə ilə çıxışımın mövzusunu necə qura bilərəm? Bu 15 kəlmə insanların məni dinləməklərinin maraqlı olacağına əmin edəcəkmi? Kütləvi çıxışlar üzrə mütəxəssis Abigail Tenenbaum Məsləhət bilir ki, çarpas fikir xəttini potensial dinləyici olan adam üzərində yoxlayasınız. Amma bunu yazılı şəkildə yox, şifahi edin. Öz çıxışının mətnini ucdan söyləmək çıxış edənə imkan verir ki, nitqində başa düşüləni düşülməyənlə ayırdetsin. Qüsurlar və çatışmazlıqlar aradan qaldırılsın. Məşhur yazıcı Elizabet Hilbert də hesab edir ki, öz çıxışını tipik dinləyici qarşısında etmək lazımdır. O mənə belə məsləhət verdi. Bir adam seçin və öz çıxışınızı elə hazırlayın ki, sanki təkcə onun qarşısında çıxış edəcəksiniz. İndi də ziyalı, hər şeyə maraqlanan, aluda olan digər bir sahənin adamını seçin. Bu adam sizin xoşunuza gəlməlidir. Onda sizin çıxışınız hərarətli və səmimi olacaqdır. Ən başlıcası insana müraciət etməlisən. Demoqrafik qrupa yox Mənim çıxışım 22 yaşından 38 yaşadək də kompüter həvəskarlarına yönəlib. Qrup insan demək deyil. Əgər siz qrupla söhbət edirsinizsə, adama müraciət edə bilməyəcəksiniz. Bu adamın yanına gəlib yarım ildə onun qarşısında çıxışınızı məşq etməyə ehtiyac yoxdur. O hətta bunu bilməyə də bilər. Sadəcə özünüzə ideal dinləyici seçin. Sonra çalışın elə bir mətn yazasınız ki, bu ona toxunsun, həyecanlandırsın, düz ürəyinə vursun, onu sevindirsin. Hilbertin fikrincə, ən başlıcısı ondan ibarətdir ki, özün üçün əsl vacib mövzunu seçəsən. Bildiyiniz şey haqqında danışın. O şey haqqında danışın ki, onu bilirsiniz və bütün qəlbinizlə sevirsiniz. Mən istəyirəm sizə həqiqətən əziz olanı eşidim sizə yeni gələni yox. Əsl ehtirasınızla məni maraqlandır. Bir anlıq marağınla yox. İnanın, bununla siz məni maraqlandırmağı bacararsınız. Hər cəhətli xətti müəyyənləşdirdikdən sonra ona nə əlavə etmək olar haqqında planlaşdırma aparmağa başlayırsınız. Fikirləri müxtəlif qaydada düzənləmək olar. Növbəti 5 bölmə çıxış edənlərin istifadə etdikləri 5 əsas vasitəyə həsr edilib əlaqə, nağıl etmə, izahat etmə, əqidə, xəbər. Bu vasitələri həm qarışdırmaq, həm də uyğunlaşdırmaq olar. Bəzi çıxışlarda bir vasitədən istifadə edirlər. Digərlərində bir neçə vasitədən istifadə olunur. Elə çıxışlar var ki, orada göstərilən 5 beş vasitənin 5-indən də istifadə olunub. Adətən göstərilən sıralamada istifadə edilir. Amma biz bunların hər birinə ayrıca müzakirə edəcəyik. Çünki bu 5 üsul bir-birindən ciddi şəkildə fərqlənir. Faydalı vasitələr. Əlaqə. Şəxsə əlaqənizi unutmayın. Biliyi beyinə qoymaq olmaz, onu ancaq beyinə yeritmək mümkündür. Hər hansı bir insanın beyninə ideya yeritməkdən əvvəl siz onun razılığını almalısınız. İnsanlar yad adamlar qarşısında düşüncələrini açıqlamağa çox ehtiyatla yanaşırlar. Çünki bu onların ən böyük sərvətidir. Yol tapıb bu ehtiyat maneəsini aradan qaldırmaq lazımdır. Bu işdəki davranış sizin şəxsiyyətinizin göstəricisi olacaq. Çıxış dinləmək məqalə oxumaq deyil. Çıxış tək sözdə deyil. Tamamilə deyil. Bu onu söyləyən adamla ünsiyyət münasibət deməkdir. Sözün təsir etməsi üçün insanlar arasında əlaqə lazımdır. Siz parlaq mətn hazırlaya, dinləyicilərə aydın açıqlamalar verə, onları kəskin məntiqlə heyrətləndirə bilərsiniz. Lakin auditoriya ilə əlaqə yarada bilməsiniz. Heç nə alınmayacaq. Hətta insanlar hər hansı bir səviyyədə olsa da, sizin çıxışın məzmununu başa düşsələr belə, bu məlumat lazımsız yük kimi bir mental arxivə atılacaq və tezliklə tamamilə unudulacaq. İnsanlar kompüter deyil. Onlar bütün qəribəlikləri və xüsusiyyətləri ilə sosial varlıqlardır. Dünyanı onlara xas olan xüsusiyyəti ilə dərk etməyə mane olan və zəhərləyən təhlükəli biliklərdən qorumaq üçün silah yaratmışlar. Bu hansı silahdır? Şəkk etmə, inamsızlıq, tanımaq istəməmə, sıxıntı, anlama. Yeri gəlmişkən bu silah qiymətsizdir. Əgər sizin şuurunuz onu əhatə edən nitiklərin hamısına açıq olsaydı, onda həyatınız cəhənnəmə dönərdi. Qəhvə xalçanq yaradır. Bu xariciələr sadəcə iyrənçdirlər. Yaxşı mətbəx bıçaqları alın. Əzizim, mən bilirəm, sənin nə xoşuna gəlir. Fəaliyyətə başlamazdan öncə biz ilkin hər nə görüb eşidiriksə, onu qiymətləndirmə prosesini aparırıq. Ona görə natigin əsas məqsədi qarşılıqlı inam əsasında dinləyicini tərkisləh etmək və onunla əlaqə yaratmaqdır. Onda dinləyicilərin özləri məmnuniyyətlə şüurlarına gedən yolu sizə açacaqlar. Əgər militarist metaforları sizə xoş gəlmirsə, gəlin səyahət fikrinə qayıdaq. Siz gözəl bir marşrut seçimi etmisiniz və dinləyiciləri səyahətə dəvət edirsiniz. O səyahətə ki, sizi gözəl bir yerə götürəcək amma insanları ora gətirməzdən əvvəl onları prosesin özü ilə şirinləşdirmək lazımdır. Başlıca məsələ özünü onun yerinə qoymaq və onun qəlbini qazanmaqdır. Bəli, siz bələdçisiniz, o bələdçiyə ona etibar edilməlidir. Bunsuz bütün təşəbbüs başlamadan heçə gedər. Biz çıxış edənlərimizə xoş niyyətli, ürəyi açıq dinləyicilər təqdim edirik. Hətta belə bir vəziyyətdə insanlarla əlaqə yaratmağı bacaran natiqlər başqa təəsurat yaratmaqla seçilirlər. Xoşbəxtlikdən bu həyati vacib əlaqəni yaratmaq üçün müəyyən üslublar var. Bu da 5 faydalı məsləhət. 1. Ən başdan vizual əlaqə yaradın. İnsanlar başqaları haqqında çox tez təsəvvür yaradırlar. Dostdur ya düşməndir, xoşuna gəlir ya gəlmir. Ağıllıdır ya axmaqdır qətiyyətlidir ya qorxaqdır. Əlamətlərinə görə ani nəticəyə gəlmək çox yüngüllüktür. Biz insanları geyimininə, yerişinə, duruşuna, üzünün ifadəsinə, vücud dilinin işarətlərinə və diqqət səviyyəsinə görə qiymətləndiririk. Dahı natiqlər dinləyicilərlə anında əlaqə yaratmağın yolunu tapırlar. Bu üsullar çox sadə ola bilər. Bunun üçün əminliklə səhnəyə qalxmaq, ətrafa nəzər salmaq 2-3 dinləyici ilə vizual əlaqə yaratmaq və gülümsəmək yetərlidir. Kelly McConney-nin həyəcan problemi haqqındakı çıxışının ilk bir neçə dəqiqəsindən nəzər yetirin. Bəzi şeyləri əvvəlcədən etiraf etmək istəyirəm. Fasilə, dönmə, hissiyat, təbəssüm. Lakin mən istəyirəm ki, siz əvvəlcədən hansısa bir etiraf edəsiniz. Bir addım irəli. Ötən ildə zəlanəzər salır. Sizlərdən kimsə həqiqətən yüngülvari həyəcan hiss edirdi. Əgər bu belədirsə, əlinizi qaldırın. İçinizdə belələri varmı? Bir neçə anından sonra milyon dollarlıq gürüşə çevrilən müəmmalı təbəssüm. Auditoriya ilə əlaqə tam yaradılmışdı. Bizim hamımız Kelli kimi təbii, sakit və gözəl deyilik. Lakin bizim üçün əlçatan bir şey var. Dinləyicilərlə vizual əlaqə yaratmağı və gülməyi bacarırıq. Belə davranış hər şeyi dəyişir. Hindli rəssam Rakkhava Kaka əla vizual əlaqə yaratmağı bacarır. Argentinalı hüquq müdafiəçisi Pina Mançenedə eyni ilə özünü onun kimi aparır. Onlar çıxışlarına başlayar başlamaz siz özünüzü onların ən sadiq dostu hesab edirsiniz. Bu da izah olunmasıdır. İnsanlar digər insanları başa düşmək üçün özlərində onların gözlərinə baxaraq başa düşmə qabiliyyəti yaratmışlar. Biz şuuraltı olaraq insanın üzündəki zərrəci göz əzələlərinin hərəkətini seçir və onlar həmin adamın təkçi hissiyatını qiymətləndirmir. Ona etibar etmək, olarmı anlayışını da özümüzdə formalaşdırırıq. Biz bu adama öz qiymətimizi verdiyimiz müddətdə O da bizi qiymətləndirir. Alimlər müəyyən etmişlər ki, insanlar bir-birlərinə baxdıqları zaman onların beyinində aynavari neyronların fəaliyyəti başlayır. Bu da söhbət edənin emosional vəziyyətinin təkrarlanmasına gətirib çıxarır. Əgər mən gülməkdən qəş edirəmsə, siz də qəlbinizin dərindliyində gülürsünüz. Tamamilə azad. -az. Bu çox vacibdir. Əgər mən əsəbləşirəmsə, siz də müəyyən həyəcan hiss edəcəksiniz. Biz bir-birimizə baxırıq və bizim ağlımız sinxron hərəkət etməyə başlayır. Bu sinxron hərəkətin dərəcəsi bizim qeyri-şuurü olaraq bir-birimizə etibar etməyimizdən asılıdır. Bu etibarı necə möhkəmləndirmək olar? Ən yaxşı vasitə gülüşdür. Sadə insani gülüş. İnsanlar yalanı tez hiss edirlər. Yalançı gülüşü gördükləri an Onlar başa düşürlər ki, onlara hiylə gəlmək istəyirlər. Ron Gutman gülüşün daxili gücü haqqında TED-də mühazirə oxumuşdu. Ona qulaq asmaq üçün 7.5 dəqiğinizi əsirgəməyin. Yüngülvari səmimi gülüşlə möhkəmlənən vizual əlaqə dinləyicilərin əhvalını dəyişdirən qəribə üsuldur. Acınacaqlı haldır ki, bəzi hallarda texniki vasitələr bu üsulun həyata keçirilməsinə mane olur. Məsələn, səhnənin işıqlandırılması. Bəzi səhnə işıqçıları çıxış edənləri o dərəcədə işıqlandırırlar ki, onlar dinləyiciləri demək olar ki, görmürlər. Çıxışın təşkilatçısı ilə əvvəldən danışın. Əgər səhnədə siz dinləyicilərlə əlaqə yarada bilmirsinizsə, xahiş edin salonda işığı azacıq artırsınlar və ya səhnədəki işığı azaltsınlar. Çıxış edənlərə bizim başlığca tövsiyəmiz Həmin gün dinləyicilərlə daimi vizual əlaqə saxlamaqdan ibarətdir. Hərarətli olun, həqiqi olun, özünüz olun. Bu halda dinləyicilər sizi sevər, sizə inam bəsləyər və sizin ehtirasınızı lazımınca qiymətləndirər. Səhnəyə çıxarkən yalnız bir şey haqqında düşünmək lazımdır. Nə yaxşı ki, öz ehtirasını məndən cəmi 1 neçə fut aralıqda oturan insanlarla bölüşməyə imkan yarandı. Çıxışa başlamağa tələsməyin. Səhnə önünə çıxın. 2 dinləyici seçib gözlərinə baxın. Nəvazişlə baş əndirin və gülümsəyin. Sonra plan üzrə hərəkət edin. Öz zəifliyinizi göstərməkdən qorxmayın. Dinləyiciləri tərk silah etməyin. Dinləyiciləri tərk silah etməyin ən yaxşı yollarından biri dərhal zəifliyini göstərməkdir. Silahsız olduğunu göstərmək üçün yaxısı açıq salona daxil olan bir sərt kovboy təsəvvür edin. Həmin an etibarı ilə hamıya bir sakitlik gəlir. TEDx Houston konfransında Bren Brown zəiflik haqqında danışırdı. Öz çıxışına o belə başladı. İki il əvvəl çıxış edəcəyim konfransın təşkilatçıları mənə zəng etdilər. "Qəşəng bir xanım" dedi. Mən heç görə müəyyənləşdirə bilmirəm ki, bizim məlumat vərəqəmizdə sizin haqqınızda nə yazım. Mən düşündüm. Bəs problem nədədi? Həm söhbətimizə davam edirdi. Mən sizin çıxışınızı izlədim və istədim ki, sizi tədqiqatçı adlandırım. Lakin mən ehtiyat edirəm ki, bu söz dinləyiciləri qorxuda. Düşünərlər ki, çıxışınız maraqlı və elmi yönümlüdür. Bu baxımdan da heç kəs dinləməyə gəlməz. Siz artıq onu sevirsiniz. Bu çox inandırıcı məntiqdir. Əgər siz əsəbləşirsinizsə, bu narahatçılığı öz xeyrinizə istifadə edə bilərsiniz. Dinləyicilər bunu anında hiss edəcəklər. Fikirləşməyin ki, onlar sizə nifrətlə yanaşacaqlar. Onlar sizin yerinizə həyəcan keçirəcəklər. Görəndə ki, bizim çıxış edənlərimiz narahatlıq keçirirlər, biz onlara vəziyyətlərini gizlətməməyi tövsiyə edirik. Əgər siz özünüzü narahat hiss edirsinizsə, su ilə dolu şüşəni götürün, bir qurtum içib öz hislərini sakit danışın. Bir dəqiqə, xahiş edirəm. Bilirsinizmi, mən bir balaca əsəbiləşirəm. İndi mən özümü ələ alaram. Adətən belə sözlərdən sonra hərarətli alqışlar səslənir. Dinləyicilər isə çıxış edənə ürəkdən uğurlar arzulamağa başlayır. Çıxışın hər mərhələsində zəiflik göstərməyə olar. Ən qərbə hadisələrdən biri səhnəmizdə neyrocərrah və bestseller müəllifi Şervin Nolan'ın çıxışı zamanı baş verdi. O yenicə ağır psixiki xəstəlikləri müalicə etmək haqqında yazdığı elektra şok, elektrikləşmə ilə müalicə müayinəsi adlı kitabını tamamlamışdı. Bu müalicə zamanı elektrik cərəyanı xəstənin düz beyinə vurur. Mövzu qorxuducu olsa da, Şervin maraqlı danışır, sərbəst davranır, çox bilirdi. Sonra o dayandı. Bu haqqda niyə mən sizə məhz indi danışmaq istədim? O dinləyicilərə dedi ki, əvəllər heç zaman danışmadığı və yazmadığı şeylər haqqında onlarla bölüşmək istəyir. İnanılmaz sükut çöktü. Məsələ burasındadır ki, mən o adamam ki, 30 il bundan əvvəl mənim həyatım 2 kurs elektroşok müayinəsi ilə xilas edilmişdi. Noland dinləyicilərə keçirdiyi ağır depressiya haqqında gizli əhvalatı danışdı. Xəstəlik o dərəcədə ağır idi ki, həkimlər alın anatomiyasını tətbiq etmək istəyirdilər. Lakin onlar elektroşok müalicəsi etməyə qərar verdilər. Və 20 müalicə kursundan sonra onlar uğurlu nəticə əldə etdilər. Belə səmimi açıqlamadan sonra Şervin Noland öz çıxışını sarsıdıcı güvvə ilə bitirdi. Mən özümü həmişə riyakar hiss edirəm. Çünki mənim oxucularım sizə danışdıqlarımı bilmirlər. Nə qədər xudbin səslənsə də, mən bunu sizə qəlbim yüngülləşsində yadanışdım. Mən istəyirəm ki, siz biləsiniz. Bu kitablar tərəfdaş müşahidəçi tərəfindən yazılmayıb. Daha da vacibi odur. Görürəm ki, sizin əksəriyyətinizin yaşı 30-dan yuxarıdır. Görünür ki, sizin karyeranız yüksəlişdədir. Lakin sizin başınıza çox şey gələ bilər. Vəziyyət dəyişir. Bədbaxt hadisələr baş verir. Uşaqlığın ağır xatirələri yaddaşımızda baş qaldırır. Bəzən biz yolumuzu itiririk. Əgər mən düz yola qayıtmışamsa, inanın ki, sizin hər biriniz həyatınızda qarşınıza çıxan hər bir maneəni dəf edə bilərsiniz. Yaxşı adamlar ağır günlər keçiriblər. Bəzən onlar mənim kimi hər şeylərini itiriblər. Sonra onlar hər şeyi sıfırdan başlayıblar. Mənim dediklərim bu adamlara tanışdır. Mən sağalmaq haqqında danışıram. Bağışlanmağımı və dirilməmi nəzərdə tuturam. Bu çıxışı hamının görməsini tövsiyə edirəm. Sherwin Nuland 2014-cü ildə vəfat etdi. Lakin onun incəy olması və ilhamverici əzmi yaşamğa davam edir. Hər bir çıxış edənin ehtiyatlı olan vasitələrindən biri də test təsirləndiyini nümayiş etdirməkdən ibarətdir. Lakin güclü silahlar kimi bununla da ehtiyatlı davranmaq lazımdır. Brené Brown çıxış edənlərin onun tövsiyəsindən necə düzgün istifadə etməklərinin şahidi olmuşdu. O mənə deyirdi. Yalan və güc zəwruna heysiyyətinə toxunmağı nümayiş etdirmək dinləyicilərdə hiyləgərliyə uğradıqlarını hiss ettirir. Bu isə çıxış edənə və ya onun dediklərinə düşmən münasibəti vəsləməyə gətirib çıxarır. Siz həddən artıq səmimiyyət nümayiş etdirməməlisiniz. Düstur çox sadədir. Zəifliyin sərhəddi yoxdur. Bu tamamilə o deyil. Bu hər şey ola bilər. Dinləyicilərlə sühnə əlaqə yaratmaqdan açıq özünü reklamadək. Amma bu zəiflik deyil. Və belə davranış əlaqə yaratmağa səbəb olmur. Ən yaxşı üsul öz məqsədinizi analiz etməkdir. Yaxşı çıxış etmək üçün siz öz hisslərinizi bölüşmək istəyirsiniz və ya sizə şəxsi problemlərinizi araşdırmaq lazımdır. Birincisi sizin xeyrinizə olacaq. İkincisi dinləyicilərin sizə olan etibarını məhv edəcək. Brown təkidləməsləhət görür ki, sona qədər araşdırmadığınız hisslərlə bölüşmək lazım deyil. Bizə lazımdır ki, öz əhvalatımızı başqaları ilə bölüşməkdən əvvəl yaxşıca araşdıraq. Yalnız onda o, əsl hədiyyəyə dönəcək. Çıxış edəninin şəxsiyyətinin inkişafı və şəffaflığı, əgər dinləyicilərin reaksiyasından asılı deyilsə, bu halda bölüşmək olar. Həqiqi zəiflik qüdrətli vasitədir. Həddsiz səmmiyet isə yox. Əgər sizin hər hansı bir tərəddüdünüz varsa, çıxışınızı təmiz Sağ dostunuz qarşısında məşq etməyə çalışın.